Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerikalı aktrisa ve Newt Professor serialının ulduzu Stella Stevens 84 yaşında vefat edib. Biqaz haber verir ki, bu barədə varid məlumat verib. Aktrisa fevralın 17-si Los Angeles'te vefat edib. Oğlu Andrew Stevens'in dediyinə görə, aktrisa bir neçə ildir Alzheimer xəstəliyindən əziyyət çəkib. Qeyd edək ki, Stella Stevens 60-cı illərdə ekranlarda Pin-Up qızlarının obrazı sayəsində məşhurlaşıb. Onun ən məşhur layihələri T. Newt Professor və T. Prostin Adventorun filmləri olub. Stevens həmçinin Qızlar musiqili komediyasında Elvis Presley'nin sevgilisi rolunu oynayıb.